Salam aziz tamaşaçılar, hoş gördük. Bugün verişimizdə çox maraqlı bir mövzunu əhatə eləyəcəyik. Mövzumuz mədə-bağırsaq orqanlarının qurd xəstəlikləridir. Bu mövzunu bizə gözəl izah edəcək qonağımız var bugün studiyamızda. Qonağımız doktor Yusif Alxasovdur. Hoş gördük sizi doktor. Sizə belə bir sual vermək istəyirəm. Azərbaycanda bu ən çox aktual mövzulardan biridir, qurd xəstəlikləri. Hamı bu mövzuda həm danışmağı çox xoşdur, həm öz başına müalicə eləməyi çox xoşdur. Ona görə bugün sizi bura dəvətlədik ki, siz əhaliyə bunların hamısının necə ardıcıllıqla, nə şəkildə olacağını yaxşı izahləyəsiniz. İlk sualım belə olacaq. Azərbaycan ərazisi üçün endemik olan qurd xəstəlikləri, mədə-bağırsaq orqanlarının qurd xəstəlikləri hansılardır? Çox sağ ol, birinci məni bura dəvət etdiyi üçün, Nərgiz xanım. Mən bilirəm, aktual mövzular Azərbaycanda çoxdur, amma bizim insanlar, ümumiyyətlə də, ən çox qeyri-profesionallar nədən danışırlar? Siyasətdən, bir də tababətdən. Yəni, hamıdan çox da profesionallardan yaxşı bunu bilirlər. Amma praktiki olaraq, yəni, hərəsi öz sayəsi ilə məşğul olmalı. Çoxlu nağıllar gəzir bu mövzu üzərində, çoxlu qeyri-düzgün məlumat yayırlar. Təəssüf ki, qeyri-profesional saytlarında informasiya vasitəsi ilə yayırlar və xeyrindən çox ziyanı gətirirlər, qorxu yaradırlar insanın ürəyində. Siz də, mən də elə gündəlik biz rastlaşırıq, belə həyəcanları, analarıq, ilə hansı ki, hər səbəbdən gəlirlər, doktor, uşaqda qurd var. Uşaq gecə qıcıyır dişlə, uşağın ağzından suyu axır, uşaq əsəbidir, uşaqda qurd var. Halbuki onun qurdu yox, onun narahat maması var. Çox ol, bu böyüklərdə də belədir. Yəni, böyük insan, yəni yetkinin yaşında olan insanlar da yaxınlaşır. Onlar da deyir ki, bəs başqa şikayətlər demədən ağzımdan yastığa su axır, gecə ağızı açıq yatıram. Biz izah edirik ki, bunun bir çox başqa səbəblər də var. Gəlin onları araşdıraq, sonra qurdlara keçək. Amma siz dediyiniz kimi, müxtəlif saytlardan oxunan, qeyri-tibbi saytlardan oxunan məlumatlar bir xeylən insanları bu cəhətdən çox qorxuzdur. Ona görə də onlar belə təlaşlı şəkildə həkimə müraciət edirlər. Hansılarını görürsünüz siz? Azərbaycanda müəyyən zonalarda endemik rayonlar var. Bəzi qurd növləri üçün. Amma gəlin birinci anlayaq, bu qurd nə deməkdir və onun öz inkişafında bioloji cikl var və o cikl nə deməkdir ki? Elə qurd növləri var, gelmintozların növləri var, tibbi dillə deyək də, yəni tam belə sadə dillə yox da, bəzi şeylərə izah eləyək. Elə gelmintozların növləri var, hansılar öz bioloji cikl bir yiyəsi bədənin içində başlanır və qutarır. Məhz insanların bədənində elə qurd növləri var, elə gelmintozların növləri var, hansı ki, bir neçə bioloji orqanizm dəyişərkən öz bioloji ciklı tamamlayırlar. Arada insana da keçir. Heyvandan insana, özdə əsas yaşadığı bioloji orqanizm insan deyil, heyvandır, amma mütləq nəsili davam etmək üçün insan bədənindən keçməli. Bəzi gelmintların növləri bir neçə orqanizm dəyişirlər, bioloji orqanizm dəyişirlər. Misal üçün, suda molyusklardan balığa, balıqdan heyvana, heyvandan insana. Təbii ki, ayrı-ayrı geografik zonada, ayrı-ayrı iqlim zonalarda bu gelmintların yayılmasın fərqlidir. Apistarxoz, misal üçün, Azərbaycan üçün xas deyil, bu daha çox Sibir regionuna xasdır. Azərbaycanda daha tez biz görürük, askaridoz ilə üzləşirik, tək-tək halda yastı qurdlarla rastlaşırıq və daha çox az yaşlı populyasiyada, təbii ki, el arasında onu biz quyruq deyirlər, yəni
Rus dilinde onu astritsa deyirlər. Vlasa və yaxud tükbaş qurtu ilə tək-tək biz rastlaşa bilərik. Bəzi regionlarda, ekinokok, yəni kəpənək qurtu onu adlandırırlar. Amma daha az dərəcədə yayılmış, amma rast gəlir. Hansı şikayətlərindən xəstə sizə müraciət edir? Yəni, tipik gördüyünüz şikayətlər hansıdır? Az gördüyünüz klinik əlamətlər hansıdır ki, xəstə özü də bir şübhələnsin ki, məndə hər hansı bir qurd invaziyası ola bilər, mən həkimə müraciət edeyim? Birinci pasiyent müraciət eləyəndə konkret bir şikayəti ilə, bir növ şikayəti ilə gəlmir. Erkən dövründə bu qeyri-spesifik şikayətlər, zəiflik, ümumi zəiflik, nə bilim, iştah azalması və yaxud alergik hansısa bir alamətləri meydana çıxır, yəni dəri üzərində hansısa bir səbtilər müvəqqəti olaraq ya qısa, ya daha uzun müddətli müşahidə oluna bilər. Bəzi vaxtında qeyri-konkret lokalizasiya olunmuş qarın nahiyyədə narahatçılıq, yəni ayrı ya ağırlıq, ya ağrı, ya da ki, mədəbarsa sistemin fəaliyyətin pozulması, ya ishal, ya qəbzlik bəzi vaxtında müşahidə oluna bilər. Və bu konkret bir qurd növünə aid şikayətləri deyil. O, ümumiyyətlə, qeyri-infeksion xəstəliyin, qeyri-parazitar xəstəliyin alaməti ola bilər. Ona görə pasiyenta biri ilk olaraq, pasiyenta baxaraq və onun şikayətləri anlayaraq, təbii ki, somatik patologiyası fikirləşirsən o cümlədə. Anamnez toplamalıdır, uşaqlıqdan allergik pasiyent idimi əvvəldən, hansısa bir dərmana, qida növünə reaksiya verə bilərmi? Yəni, hər şey bu qurd üzərinə atmaq düz gəlmir. Əgər hansısa bir subuta yetirilə biləcəyi usul var, qastriti, xoraq xəstəliyi, 12 barmaq bağırsağın patologiyası, öd kisənin patologiyası, öd daş xəstəliyi misal üçün inkar etmək bizim əlimizdə var və biz onu istifadə etdik. Bütün digərləri biz inkar elədik və belə birbaşa özünü bildirən bir xəstəliyi biz aşkar edə bilmədik objektiv olaraq, objektiv müayənə zamanı. Vizualizasiya, yəni gözlə görünən usulu ilə, istər ultrasəs müayənəsi, istər endoskopiya zamanı, istər digər hansısa bir aparat müayənə usulları ilə, KT, MRT, yəni ən mürəkkəbdən başlamırlar. MRT-dən, misal üçün, daş xəstəliyi diagnostikası başlanmır. Daha yüngül usullar var, daha tez məlumatı verən, daha ucuz, belə deyək də, o cümlədə də o vacibdir. Əgər biz orada bir şey tapmırıq, biz epidemioloji anamnez nəzərə alaraq, yaşadığı zonası bu şəhərdir, bu kənd yeridir, torpaqla bağlı, heyvanlarla bağlı insan öz profesional fəaliyyətində, ya da ki, yox. Və ya turist olub mu, hansı əraziyə gedib mi? Hansısa bir digər ölkəyə getmiş olub olmayıb, misal üçün Azərbaycan regiona, orada qidalaman növləri, tərzləri başqadır, qaydaları başqadır, daha eqzatik produktlar istifadə olunur və yolxma ehtimalı yəni almaq lazımdır bu momentları o cümlədə. Yəni bu birinci pasiyentla danışarlar hər tərəfli. Təəssüf ki, hər insanın adı cari gündəlik söhbətində hövsələ çatmır ki, ətraflı öz oponenti qulağa sarsan hər tərəfli. Elə də həkimlərin də bəzi vaxtında praktiki olaraq vaxtı çatmır, yaxud ki, hövsələsi çatmır hər tərəfli söhbət aparmaq. Sözsüz ki, düzgün toplanmış. 30-40 dəqiqə bəzi vaxtında oturub, ancaq anamnezi toplayırsan. Mən yorulmuram, pasiyent uşa yorur mənim suallarından. Düzgün diagnoz qoymaq üçün sözsüz ki. Və əgər bir əsas fikir kimi biz artıq tuturuq ki, bəli, burada parazitar invaziyası şübhəlidir, o zaman xüsusi
yani muayene növləri ilə, çünki hansı parazitar invaziyadan söhbət gedir. Təbii ki, nəcisin analizindən mən kəpənək qurdu tapa bilmərəm, subuta yetirə bilmərəm. Onu rengen muayenəsi, ultrasəs muayenəsi, bəzi hallarda kompüter tomografiya bizə lazım olur. Çünki onun bioloji cikl elədir ki, o birbaşa bağırsaqda yaşamır və inkişaf olunmur. Yəni, belə başa düşdüm ki, qurd xəstəliyinin xüsusi bir tam ona, o xəstəliklərə aid olan bir klinikasının xəstənin bir şikayəti yoxdur. Yəni, ümumi, bütün gastroenteroloji xəstəliklərdə olan ümumi həzimsizlikdir, yorğunluqdur, ümumi sözlərlə xəstənin izah elədiyi bütün şikayətlər hər hansı bir yerdə, yəni son nəticədə, əgər digər şeylər tapmırıqsa, düzgün anamnez topluyuruqsa, qurd xəstəliyindən şübhələnməyə imkanınızı yarada bilər. Bəli, o eləncə pasiyentlər tək gastroenterologa birinci növbədə və yaxud infeksionistin qəbuluna birinci növbədə düşmür. Bəziləri hematoloji pasiyent kimi gedir qan azlığı alamətləri ilə. Hematoloqların görmə sayəsində birinci düşürürlər, amma hematoloqlar öz patologiyası, bəd xəstəlik, xəstəlik inkar edəndən sonra görürlər ki, misal üçün dəmir deficiti var. Dəmir deficiti həm qidalama kəmliyindən ola bilər olsun, həm çox sayılı uşaqları ailələrdə olur. Çünki hər növbəti uşağa, yəni bir ildə bir dünyaya gətirilirsə, hər növbəti uşağa anadan daha az dəmiri çatır və qan azlığı onun hesabından yaranır. Və bəzi hallarda tam normal əvvəldə olan insanında qan azlığı yarana bilər parazit bədəndə olma ilə bağlı. Çünki belə deyək, bu bizim bədəninin qonağıdır, hansı ki bizim hesabından qidalanır. İnsanın yediyi yeməyindən bir qismisi özünə götürür və deficiti yaranmaq üçün, belə deyək, hansısa bir satışda olan produktu deficiti yaratmaq üçün siz sadəcə bir müddət ərzində mağazaya əvvəlki həcmindən 5% az gətirin, görəcəksiniz ki, bir aydan sonra həmin produktun mağazada deficiti yaranacaq. O, suni sürətdə yaratmaq olar da. Yəni, sadəcə həmişə 100 paçka sifariş eləyirdiniz, indi gələn həftəsi üçün 95 sifariş eləyin. Dördüncü həftəsində görəcəksiniz, defizit olacaq. Eləcə də parazit bədəndə varsa, sizin hesabından qidalanır, siz 100% belə də şərti olaraq qida həcmi istifadə eləyirsiniz, amma sizin bədənə ondan 100% çatmır, bir kismi parazita gedir. Bir şey soruşum. Xəstə müraciət edəndə siz özünüz də çox gözəl bilirsiniz. Yəni, bunu bir çox xəstələr də təsdiqləyəcək. Mənim yanıma xəstələr gələndə qurd invaziyası olan, düşünən xəstələr bu qədər analiz gətirirlər. O analizlərin içində ən məşhur olanlar da qurdların qan vasitəsilə immunoglobulin C-nin, M-in tapılması və ona uyğun çox küllü şəkildə dərman müalicəsinin yazılmasıdır. Yəni, normalda nədən başlayıb, nəyə qədər davam eləməliyik və bu qan analizləri düzdürmü, bunların baxılması nə dərəcədə düzdür? Siz xoşbəxt adamsınız, sizə bu qədər kağızları gətirirlər. Mənə telefona birbaşa qarşıqdan şəkilləri göndərirlər ki, baxın, görün nələrdir. Amma əslində götürəndə bir neçə ancaq parazitin diagnostikası seroloji olaraq, yəni qanı analizi ilə subuta yetirilir. Məsələn, hansılarda qanı baxılan? O da digər obyektiv müayinələrin nəticələri təsdiqləmək üçün. Misal üçün, apistarxoz. Mənim praktikada bir pasiyentka var idi, Sumqayıtda yaşayırdı. Gəldi, bütün söhbətlərdən sonra mənim fikrim, elə o fikir, o diagnozu üstündə durdu ki, bu apistarxoz niyə? Çünki deyib ki, biz Sibirdə yoldaşı ilə uzun müddət yaşayırdıq. Deyirəm ki, o qurumuş balığı
termik işlemeden geçmeden istifade edirdi, etmirdi, deyir ki olubdu. Ama o diagnozu təsdiqləmək üçün gerek duodenal zanciro zondla demeli keçərsiz, duodenal möhtəviyyəti götürüb və həmin bu parazitin yumurtaları tapıb təsdiqləyə bilərsiz. Əks halda əgər bu aparılası deyil, texniki səbəbdən və yaxud hansısa bir pasiyentin fərdi xüsusiyyətlərindən, o zaman apistarxoz xüsusi reaktiv ilə anticismləri yoxlayıb, onların titri, yəni durulaşma dərəcəsi orada rolu daşıyır, etibarlı yaxud şübhəli və yaxud qeyri-etibarlı nəticə qiymətləndirmək üçün, o zaman o diagnozu bu yolu ilə təsdiqləmək olar. Echinokokdan biz danışırıq, kəpənək qurtdan danışırıq. Biz tutaq ki, qaraciyərində hansısa bir kütlə görürük. Boş, yəni o kistə görürük. Xüsusi spesifik belə vioza ultrasəs alamətləri ilə. Çünki o da fərqlənir. Bəli, yəni onlar fərqlənirlər. Və biz daha mürəkkəb usulu istifadə etməmək üçün echinokoka görə immunoglobulin C yoxlaya bilərik və bu iki usulu birgə tutuşduraraq biz deyə bilərik ki, bu belə görürük, bundan şübhələnirik və eyni zamanda qan analizi ilə biz bunu təsdiqləyə bilərik. Yerdə qalan əksər parazitlərin diagnostikası gedir nəcisdən. Yəni, askaridin qanla immunoglobulin C və M verilməsi çox düzgün olan bir şey deyil. Mən belə sizə deyim. Məsələn, nədən başlayardınız siz? Xəstə gələn kimi qan analizmi verərdiniz askarid üçün, yoxsa yox? Bu parazitologun çörəyib qarşıqdan çıxır. Ona görə birinci nəcis. Birinci nəcis analizi verilməli. Nəcisi analizi verilməli. Nəcis evdən mi gətirilməli? Yəni, o analiz evdən mi gətirilməli? Evdə də götürmək olar. Sadəcə onu sərin şəraitində saxlamaq lazımdır. Niyəsi də izah edəcəyim. Normal bağırsaq mikrofloranın tərkibində o cümlədə də az miqdarda da göbələk var. Amma göbələk bakteriyadan fərqli olaraq daha tez inkişaf olunur və əgər sərin yerdə saxlamırsınızsa, soyuq yerdə saxlamırsınızsa, mən demirəm ki, buzu üstünə qoymaq lazımdır. O, xaladilin şəraitində və yaxud qışda balkonda kifayətdir. Bu göbələyin mikroflorası inkişaf olduğu üçün sürətli, sonra təxliyə eləyəndə, analiz eləyəndə, yaxma hazırlayanda o göbələy bütün görmə sahəsi, mikroskopun görmə sahəsi örtür sadəcə. Fərq etməz, uşaq tutaq ki, saatla sizin göstərişi ilə bayıra çıxmır. Mamasına deyirsin, anasına deyirsin ki, o uşağın nəcisi gətirərsiniz. Doktor, laboratoriya nə vaxt açılır, nə vaxt bağlanır, bir saat 5-də artıq bağlanır. Uşaq axşamları bayıra çıxın, o axşam çıxsın, yığın, amma kilogramla yox da bir gedər. Əgər askaridadan söhbət gedir, bir askarida öz bioloji cikl müddətində birinci askarida bir il, bir il yarımından çox insanın bədənində qalmır, öləcək. Başqa söhbətdir ki, bir il yarım gözləmək lazım deyil ki, ziyanı gətirsin. Sutka ərzində 250 min yumurta qoyulursa, əgər bu askarida varsa və sutkada 250 min yumurta qoyur, bu tək vahid kimi olsa, ola bilər bir neçə dənə vahid varsa, neçə min, milyona yaxın, 4 dənəsi olsa milyona yaxın yumurta olur. Siz necə fikir edirsiniz, nəcisdə o görünməyəcək? Bu düzgün deyil, əlbəttə ki. Görünməyəcək təbii. Və belə deyək, savadlı laborator, deməli, həkimi, laboratoriyanın həkimi, o ola bilər, laborant olsun, ola bilər, həkim laborant olsun, klinik laborant olsun. Əgər məhz askaridadan söhbət gedir, o mütləq göstərməli mayalamış, mayalamamış yumurtalar. Çünki mayalamış yumurtalar sonraki yeni askaridanın vahidinə gətirə bilər. Amma mayalamamış yumurtası sonra yenə də yeni bir vahidə inkişaf olunmayacaq. Yəni, normalda biz gündəlik həyatımızda belə biz periodik olaraq o yumurtaları uda bilirik, mayalanmamışda. Əlbəttə ki, amma
Her yumurtadan asgari de inkişaf olunmaz. Ancak mayalamış yumurtadır. Ona göre ve biz ondan da bilebiliriz. Bu ayrı cinsli bir qurtlardır. Biz eğer hem mayalamış hem mayalamamış görürük. Demeli orada bir erkek bir şey dişi. O bir diş demeli vahidi var. Yox, biz ancaq mayalanmamışız görürük. Deməli, biz başqa yanaşırıq. Nizbi. Öz anlayışında praktiki olaraq müalicə biz əlbəttə ki, aparacaq da ya cisim insanın bədəni üçün. No, tibbi baxımından rəy düzgünlüyü naminlə göstərilməli. Tək ki, tapılıb, o kifayət eləmir. Bəs biz quyruq necə bu uşaqlarda tapılan? Nadir hallarda birbaşa nəcisdə tapılır, onu bioloji sikl belədir. Nəzik bağırsağın aşağı hissədə yaşayır, belə deyək, yerləşir. Və sonra öz bioloji sikl prosesi, yəni gedişatında yoğun bağırsağa keçir. Deməli, dəlilikdən anal dəlilikindən çıxıb yumurtalarını qoyur. Büküşlərdə, dəri büküşlərində, perianal büküşlərində yumurtaları qoyub və yenə də bağırsağa qayıdır. Amma onların sayı o qədər çox olmur hər nəcisin porsiyasında. Siz birbaşa canlı bu qurtu taparsınız. O yumurtaları büküşlərindən götürmək üçün xüsusi metodikası var. O yapışqan var. Aha, yapışqan vasitəsilə baxılır. Yəni şüşə üstünə, təmiz şüşə üstünə bu lent yapışdırılır və evə verilir valideynlərə. Səhər uşaq o yuxudan, çünki daha çox bu proses, bu yumurta qoyulma prosesi gecə vaxtı baş verir. Və səhər yuxudan duranda uşaq yuyunmadan o yapışqanı, yapışqanı valideynlər yapışdırırlar həmin bu anusun ətrafındakı olan büküşlərə, dəri büküşlərinə bir balaca onları açıb və sonra yenidən şüşəyə yapışdırırlar, gətirirlər laboratoriyasına və orada baxılır, əgər varsa yumurtalar orada birbaşa o şəffaf lentanın içindən onu mikroskopla görmək olar. Bu sizin sualınıza cavabın bir hissəsi, ikinci hissəsi belədir. Mən özümdən deyim də, yəni mən su çiçəyi çıxartmışam uşaqlıqda. Mənim qanı götürsələr, yəni su çiçəyinə görə yoxlasalar, görəcəklər ki, anticisimlər var və mən keçirmişim və yaxud peyvənd almışam bundan, bu xəstəlikdən. Asqari də tutaq ki, olub. Tutaq ki, biz müalicə apardıq. Tutaq ki, bədən immun cavabı konkret bu parazit növünə formallaşır. Müalicə etdik, asqari də artıq bədəndə yoxdur. Amma bu immun cavabı birbaşa sönmür ki, axı. O bir müddət qalır, ola bilər adam keçirib, sağalıb və bir müddət hələ ki, bu anticisimlər var. Anticisimləri müalicə eləmirsən ki, subutda yetirilmiş parazitar invaziya müalicə edirsən. Müalicədən sonra təkrarən qanla immunoglobulin cini və emin yoxlaması düzgün deyil. Ehtiyac yox, nəcisi yoxlayırlar. Müalicə aparırsa, müalicə bitəndən sonra birinci ay ərzində, deməli, müalicə bitəndən sonra 21 gün keçdikdə 3 dəfə 2-3 gün fasilə etməklə nəcisi yoxlanılır. Sonra birinci yarım il ərzində bir ayda bir yoxlanılır. Əgər o müddət ərzində bir şey tapılmamışdısa, deməli, qeydiyyətdən bu uşa adamı buraxmaq olar. Təbii ki, gələcəkdə bütün sanitar qeyinik normaları saxlamaq şərti ilə. Yoxsa təkrar invaziya ola bilər, o zaman adam var, hansı ki, ürəyinə vurur və bir ayda bir gedir analizları verir, arxain olmaq üçün. Müalicəsində necə? Məsəl üçün, bir nəfər aldısa, bütün qurtlarda, bütün ailədə müalicə almalıdır, yoxsa sadəcə olaraq müəyyən qurtlarda bütün ailə müalicə almalıdır? Asqaridozdan söhbət gedirsə, müalicə aparılır xəstə adama. Əgər biz qoyruqdan söhbət gedirsə, o zaman bütün ailə müalicə almalı profilaktik olaraq, niyə? Tək bizdə adət, mən deməzdim,
bütün, nu, belki bazı ülkelerde yok, ben Almanya'dan diyenmerim, Danimarka'dan diyenmerim, ama ben bildiğim yani post-sovet mekanında bu adetti de balaca uşaklar çok vakit valideynlerle bir yerde bazı vaktinde aynı kravatta yatırlar. Ya şarayat mehdudiyetine göre, ya da ki mamanın yanına yakın olsun, ya da ki uşak daha yakışır, sakitlaşır ve yatır birinci növbede serbest teklikte, öz kravatta yok, öz çarpayında yok, valideynlerin yanında ve o gece kalırsa yuxuda təbii ki, əgər qaşınması hiss eləyirsə, qaşıyır və deməli yataq dəsti üstündə həmin bu yumurtalar əllə yayılır, paltarı üstündə yayılır və əgər bu dəst hər gecə dəyişilmirsə, yenidən qoyulmursa, məişət yolu ilə digər ailə üzvləri təsadüf öz ağzına gətirə bilərlər və yolxa bilərlər. Ona görə məhz bu qurt invaziyanın, bu növ qurt invaziyasının müalicə apararkən nəinki bütün ailə üzvləri müalicə alırlar. Eyni zamanda gecə və günüst alt paltarı hər dəfə dəyişilməli yuxudan sonra, oyanandan sonra və gecə üçün ayrı bir yeni dəst giyinməli uşağa və digər ailə üzvlərinə və səhər durarkən bu müalicə müddətində yenə də yataq dəsti dəyişilməli və yaxud dəyişilmirsə, təmiz olsa da ütüləməli. Ütüləməli. Bəs bu Exnakokda da belədimi, yoxsa yox? Kəpəni? Yox, o, bu belə deyil. Bir şey soruşum, bu xəstələr çox sevirlər bunu. Deyirlər ki, təbii vasitələrdən nə məsləhətdir? Məsələn, xəstələr o saat başlayırlar çoxlu sarımsaq yeməyə, əlavə, yəni bunlar nə dərəcədə düzdür? Yəni, bir də ki, bu dərmanları xəstələr özləri tərəfindən sərbəst gedib aptekdən alıb içməkləri nə dərəcədə ziyan ola bilər onlara? Bəzi qurt növlərinə görə sərbəst satışında dərman yoxdur. Misal üçün, praziquantel və yaxud biltricit, elə bir növ dərmanları o xüsusi hallarda istifadə olunur və onların çox güclü yan toksiki təsiri var, o xüsusi schemla istifadə olunur və sərbəst satışında yox, ancaq yəni ixtisaslaşdırılmış stasionarlarda. Bu bir. İkinci, profilaktik olaraq heç bir dərman verilmir. Parazitar invaziyaya qarşı o cümlədə. Çünki belə deyək, yüngül, az yan təsirlərinə malik dərmanlar, albendazol misal üçün o cümlədə, onun xüsusi qəbul rejimi var. Xüsusi deməli həkimin tərəfindən göstərilir də, yəni yeməkdən qabaq, yemək zamanı hansı növ yemək ilə birgə daha yaxşı qəbul olunsun, çünki onun bio mənsələməsi söhbəti var da, belə deyək də, loru dilinə bədənə götürülməsi dərəcəsi, konsentrasiyasının yaratması, bu moment o anlamaq lazımdır və əgər bu uzun müddət qəbul olunursa qeyri-sistem şəkilində, onun da yan təsiri var. Biz toksiki dərmanla bağlı zəhərləmələri, qaraciyarın zədələnməsi çox görürük. Mən bir infeksionist kimi və qaraciyar xəstəliklərlə daha çox son illər rastlaşdığı üçün mən o dərəcədə ağır toksiki hepatitləri görürəm, həm dərmanı ilə bağlı olaraq, həm bioloji əlavələri ilə bağlı olaraq. Siz deyirsiniz ki, yəni təbii yolları ilə. Məsələn, xəstənin biri sual verir ki, mən sizə sarımsağı dedim, amma digər izləyicimin sual verir ki, bal istifadəsidir, balqabaq tumu, son zamanlar apteklərdə satışı var, balqabaq tumunun çəkilmiş yağı və s. Yəni, xəstələr bunu sərbəst şəkildə işləyir. Biz neçənci əsrdə yaşayırıq? Bunların istifadəsi öz başına belə düzgün deyil. Napoleon vaxtında, 1790-cı illəri Misirə onun öz əskərləri ilə çatanda, o Misirdən niyə qayıdıb? Axıracan Hindistana çatmayıb. Ona görə ki, onun ordusu orada bir parazitar xəstəliyi ilə rastlaşıb, hansını Avropada görməyiblər, Şistosomos adı ilə. Və kütləvi şəkildə xəstələnmə halları baş verdiyi üçün
O qayıtmaq məcbur oldu Fransaya. O zaman dərman yox idi, farmakoloji texnologiyaları yox idi, xəstəliyin mənşəli məlum deyildi və təbii yolları ilə kim nə məsləhət görüb, hansı şaman, hansı yəni ocağın ətrafında çala-çala fırlanır və təklif edir, onun göstərişi ilə hərəkət edirdilər. Qurtun növləri müəyyənləşdirilib, biologiyası müəyyənləşdirilib, həyat çıqlı, bioloji çıqlı müəyyənləşdirilib. O həyat çıqlı, o bioloji çıqlı pozan və insanın bədəni o parazitdan azad edən yolları məlum oldu. Bütün dünya elm yolu ilə gedir. Biz, deməli, tumla müalicə eləyək. Bu düzgün deyil. Doktor, belə bir sualım var. Xəstələr çox sevirlər bəzi digər qurd olmayan ibtidailərə qurd adı verməyə. Bu, ən çox gördüyümüz amöbiyazdır, hamının bildiyi lamblalardır, yəni lambla intestinalis, kriptosporidiumdur. Bir də son zamanlar mənə gələn cavablarda görürəm, blastocystis hominis. Yəni, çox tez-tez rast gəlməyə, son zamanlar rast gəlməyə başlanılıb. Bunlar, sadəcə oğlunu demək istəyirəm ki, bunlar qurt deyil, bunlar sadə ibtidailərdir, yəni bir hüceyrəlilərdir, bunların qurtlar kimi orqanları yoxdur. Amma bunların da qurd adı ilə gedir, yəni o çıqıldan, o silsilədən gedir. Bunlar nə dərəcədə yayılıb Azərbaycanda? Nələrini görürsünüz? Xəstənin şikayətləri necə ola bilər? Yəni bunlar haqqında biraz məlumat verməyinizi istəyirəm. Birinci mən demək istəyirəm, bu həqiqi mənada qurd deyil, düzdür, bu parazitdirlər. Amma bir hüceyrəli və ona görə sinifləmə üzrə onların adı belə də gedir, ibtidailər. Onların o qruppada patogen, şərti patogen və qeyri-patogen növləri var. Və yaxud həmin bu, siz deyirsiniz ki, blastocistaların arasında səhv eləmirəsən, 4 növ blastocistalar var. Əvvəl siniflənmə üzrə bölürdülər onları blastocystis hominis, digər növləri. Sonra bəzi müəlliflər təklif edibirlər ki, onu bölməyək, sadəcə ümumi bir klas kimi blastocistalar adlandıraq. Amma onlardan birinci hamısı patoloji dəyişikliklərə gətirən deyirlər. Bəzilərdə tranzitor olaraq, yəni biz meyvə tərəvəz istifadə edirik, hansı ki termik işləmədən keçmir və insanın bədənə düşüb müvəqqəti olaraq xəstəliyi çağırmadan sonra sərbəst özü ifraz oluna bilər və onların aşkarlanması kliniki əlamətlər olmayan yerdə birbaşa müalicəsi tələb etmir. Bu bir variantdır. İkinci variant, biz insanları arasında da bölməliyik, hansı qruppaya biz, hansı qruppa pasiyent, hansı növ pasiyentlə biz rastlaşırıq. İmmunokompetent pasiyenti, yoxsa immunokompromis pasiyenti, yəni immunitetin, yəni zədələmiş pasiyenti. Bu, birinci növbədə virus, immunodeficit xəstəliyi virusa aid. Çünki orada immunodeficit virusu birbaşa, which infeksiya, HIV infeksiya, human immunodeficit viruses. Yəni, əgər orada digər hesabından immun sistemi birbaşa zədələnib və kompetent kifayət dərəcədə cavabı digər infeksiyalara, o cümlədər parazitar invaziyaya qarşı cavab verə bilmir və təmizləyə bilmir insanın bədənindən. O zaman, bəli, müalicə lazım deyil, profilaktik məqsədi ilə daha ciddi formaya keçməsin. Məsələn, bu qrupa immuniteti basqılamış xəstələrə, orqan transplantasiyası olunmuş xəstələr, kimyoterapiya almış xəstələr. Bəli, kimyoterapiya, immunosupresiv preparatlar var. Xüsusi xəstələrdə immuniteti basqıladığımız dərmanlar, onlar da bu qrupa aiddirlər. Bəli, əlbəttə ki. O zaman siz müalicə təklif edirsiniz, yoxsa profilaktik də verirsiniz məsəl üçün də bəzi dərmanları? Əgər bu təsədüfi tapılma, biz və klinik alamətlər
beklentiler yoktu. Biz elbette ki teklif ediyoruz ki bir neçe defa analizi tekrar edek, bakak bu transitor karakter taşıyır ya da ki daimi onun mevcutluğu biz müşahede ediyoruz. Eğer beden özü temizlemesine getirebilmirse tabii ki biz muhalece teklif ediyoruz. Lembleden söhbet gelir yine de. O diskusiya benim talebe vaxtından gelir. Muhalece edek yoksa muhalece etmeyek. Çok özür dilerim, burada sözünüzü kesim. Bu çok dəbli olan sualdır. Uşağı aparaq UZİ-yə, ultrasonografiyada, yəni ultrasəs altında öd küsəsinə baxaq. Yəni özümün gördüyü ultrasonografiya cavablarında belə görmüşəm ki, yazıblar ki, öd küsəsi daxilində qatlaşma, lambliya sual işarəsi. Yəni bu nə dərəcədə düzgündür? Lambliya öddə yaşamır. Öd yollarında da yaşamır. Bu sırf bağırsaq möhtəviyyətində rast gələ bilər. Düzdür, diskineziya var, refluks nəticəsində bir müvəqqəti olar, geriyə atıla bilər, no yenə də öz axını ilə sonra aşağı düşəcək. Çünki öt, əgər birbaşa öt yollarında daralma yox, hansısa bir generalizə olunmuş infeksiya, sepsis misal üçün kimi yox, öt kissədə iltihab və irinləmə yox, öt steril bir möhtəviyyətdir. Öddə siz bakteriyaları görməyəcəksiniz normal insanında. Lambliyada az yaşlı uşaqlarda, əgər onların sayı çoxdursa, diskinetik alamətlərinə və yaxud da selik qişasının iltihabına 12 barmaq bağırsağında gətirə bilər və o zaman müalicə aparmaq məsləhətdir. Böyük adamlarda, immunokompetent insanlarda, kimin immun sistemi zədələməmiş, sıxılmamış, bəzi vaxtında mən təklif edirəm ki, mədə xəstəliyi müalicə etmək, gastritdir, duodenitdir. Onu müalicə edərək, o cümlədə biz orada bəzi preparatları istifadə edirik, hansı ki, bu ibtidailərə qarşı da öz növbəsində təsiri göstərir və xüsusi vurgulamaq ləmbləyən mövcudluyu o momentdə vacib deyil. Amma ultrasəs müayinə zamanı bir hüceyrəli orqanizm, mikroorqanizm, hansı ki, mikroskopla bilinir, necə görə bilərlər, mən... Təcrübləri, sözsüz ki... Təsəvvür edə bilmərəm. Bunların, yəni həm amöbiyazdır, həm kriptosporidiumdur, həm lambliyadır. Bunların ilkin analizləri, yenə qan təhlilləri soruşum, düzgündürmü, yoxsa yenə biz nəcisdən müayinə ilə başlayırıq? Nəcis. Nəcis. Ya da ki, əgər lambliyadan söhbət gedir, əgər gastroskopiya aparılırsa, misal üçün, və biz oradan 12 barmağın möhtəviyyəti var, aparatda elə bir usul var, imkan verir, yəni çəkib və həm turşuluğu yoxlamaq, həm möhtəviyyətin tərkibi yoxlamaq. Əgər birbaşa o bağırsağın möhtəviyyətində yenə də mikroskopiya zamanı aşkarlanırsa, bəlkə də nəcisi yoxlamaq bu baxımından lazım deyil. Yox, gastroskopiya aparılmırsa, sadəcə şübhələnirsiniz ki, burada hansısa bir invaziya var, nəcis. Amöba ümumiyyətlə, onun da növləri var. Amöba gistolitika bu patogen amöbası. Amma entamöba koli bu patogen deyil, bu transitor olaraq keçər və heç bir patoloji dəyişikliklər selik qişasında bağırsaqda yaratmaz. Amma gistolitik amöba, sırf amöb dizinteriyanı çağıran, bu ağır bir xəstəlikdir, ağır bir patologiya və çoxlu fəsadları ilə nəticələnə bilər. Amma onun təsdiqiyyəti mütləq nəcisin baxılması, hətta nəinki baxılması özü düzgün yığılmış isti şəraitində baxılmalı. Çünki həmin bu ibtidiyəsi deməli qrupaya aid parazit öz hərəkətindən bilinir. Və onu seçmək ətraf mühüdündən hərəkətinə görə daha asandı, nəinki artıq uca soyuq olan möhtəviyyəti içində. Yeni verilməlidir burada. Bəli, o zaman əgər biz xüsusi gistolitik amöbası axtarırıq, əlbəttə ki, belənçi pasiyent birinci ambulator pasiyent deyil, o stasionara getməli, qanlı ishal biz görürük, biz ambulator olaraq belənçi pasiyenti istər bakterial dizinteriya olsun, istər amöb dizinteriya olsun, mən şəxsən heç vaxt onu ambulator şəraitində müalicə etmərəm, çünki mən fəsadlardan həbərdarım. Hamısı istəyirlər evdən çıxmadan müalicə alsınlar.
yüngül forması olanda hiçbir şey olmayacak. Ama ağır olsa birinci sual olacak hekime. Sen bilirdin ki de bu fesadlar olabilir. Niye fikirleşmedin? Niye bizi haberdar etmedin? Niye göndermedin? Ona göre yüngül de görsem de Feranus da sanara gönderirim. Bir de böyle bir şey diyeyim. Bu son zamanlar yeni muayene metodlarından biri hemen bu ibtidailerin nəcisdə antigeninin tapılmasıdır. Bəli, var. No, yeni nəcisdən. Aha, yani yeni nəcisdən. Yeni nəcisdən. Qandan deyil, xüsusi durulaşma ilə nəcis hazırlanır və spesifik reaktiv ilə istifadə edərək antigeni biz axtarırıq. Anticismləri yox. Aha, yani qana baxmaqda yeni adama. Yani belə deyək də, həmin bu mikroorganizmin quruluşunda onun belə loru dilində parazitin bədənində olan bir parçası biz o reaktiv ilə aşkarlayırıq. Sanki skeletini biz axtarırıq. Bəli. Yəni parazitə aid bir yəni hansı bir qırığı hissəsi reaktiv vasitəsi ilə tuta bilər. Bəli, bu seroloji metod. Bəli, immunoferment analizdir. Amma anticismləri axtarmırıq. Hansı ki insanın bədəni immun sistemi tərəfindən cavab olaraq formallaşır. Birbaşa parazitin qırığı tuta bilərik. Və daha müasir metodlar var. Həmin nəcisin mühtəviyyəti deməli polimeraz zəncirvari reaksiyasından keçirib birbaşa genetik səviyyədə o paraziti tapıb və subuta çatdırmaq onun mövcudluğu. Bu da nəcisdəndir. Yəni, bəli, o da nəcisdəndir. Yenə yani. Oldu. Mən bura gedərkən kabinetdə qalmışdı. Oturdum dünən Amerikanın tibbi saytına girdim. E-Medicine adlandırılır. Yəni ən son yenilik bu mövzu üzrə 2017-ci ildə olub ibtidailərdən söhbət gedirsə, bağırsaq ibtidailəri ilə çağıran xəstəliklərdən söhbət gedirsə. 40 vərəqli belə material çapa vermişəm ingilis dilində, gətirmək istəyirdim göstərmək üçün, nəsə tələsik oldu, kabinetdə qalmışdı. Amma yenə də bu son metodikalar bunlardır. Yəni hamısı nəcisdən baxılır. Nəcisdən. Qanla baxılması çox düzgün bir şey deyil. Yəni, çünki... Ümumiyyətlə düzgün deyil. Ümumiyyətlə düzgün deyil. Bəzi həkimlər deyir ki, ilkin diaqnozda qanla baxaq, sonrasını... Informativliyi çox aşağıdır. Dəqiqliyi, spesifikliyi çox aşağıdır. Spesifikliyi heç olmasa hər reaksiyası, hər hansı bir laborator usulu ilə biz diagnostikası aparırıq. Belə mən deyim də, virus hepatitlərdən söhbət gedir. Mənim də daha test praktikada rastlaşan pasiyentlər. C hepatiti biz aktarırız. Deyirəm, birinci gedin anticismləri yoxlayaq. İnformativlik bu test üçün 95-90%-dir. Etibarlı cavab biz alırıq. Hansını siz sadalayırsınız ki, qurda qarşı anticismlərin, onların informativliyi 40-50% arasında. Ya, bu çox düzgün bir şey deyil. Pozitiv olmağı, yəni bizim əlavə yani, dərman yarı düzdür, yarı yalandır. Tapıldı, etibarlı olmasını subuta getirmir. Tapılmadısa etibarlı olmamasını subuta getirmir. Hə, bu düzgün bir şeydir. Təşəkkür edirəm sizi, Yusuf doktor, bugün gəldiniz. Bizi bu qədər marifləndirdiniz. İnanıram ki, bundan sonra bizim əhalimiz də bu qan təhlillərini verməmişdən qabaq dəfələrlə düşünəcək. Uşaqlarını əlavə olaraq həkimə aparanda başqa şikayətləri varmı bunlara diqqət eləyəcək. Sözsüz ki, bu şeylərin hamısında bizi marifləndirməyiniz çox gözəl oldu. Təşəkkür edirəm gəldiyinizə görə, minnətdarım sizə. Yenidən görüşmək ümidilə. Görüşəcəyik, əlbəttə ki, inşallah. Sadəcə mənim bir təklifim var bütün valideynlərə. Öz ürək narahatçılığı uşaqlarımızın damarından sakitlaşdırmayın. Başa düşdüyə əlavə olaraq uşaqlardan onları çıxmağa çalışın. Sözsüz ki, yəni, hər bir valideyn öz uşağını müəyyən qədər tanıyır və harada nəyin ola biləcəyindən şübhələnə bilər. Amma əlavə olaraq da həkim öz dəstəyini verməlidir bu şeydə. Təşəkkür edirəm, sağ olun. Çox sağ olun. Yeni görüşlərə qədər sağ olun.